Keçən ili hər ölkədən ki nümayəndə gəlir Kərbəlaya, hətta boyunlarında xaç olanlar belə İmam Hüseyn əleyhissalamın ki ziyarətinə gəlirlər, Almaniyadan 5 nəfərli çəkiliş qrupu İmam Hüseyn əleyhissalamın zəvvarı olur. Gəlirlər, elə ki Ərbəyin hadisəsi bitir, həmin ildə 26 milyon yazmışdılar. Hələ sənədlə qeydiyyatdan keçən, ta axır 2 gündə hesab kitab eləyə bilmirlər deyə sərhədi açırlar. Elə sənədi olan olmayan hamısı elə keçir ağanın ziyarətinə. Onlar bir neçə sual yaranmış, cavabını tapa bilmirlər və Ərbəyindən sonra gəlirlər hərəmin başçısının, böyünün yanına. Deyirlər, biz buradakı zəvvarları gördük, amma bir neçə sualın cavabını tapa bilmədik. Kimdən soruşaq, kimdən soruşaq? Axır qərara gəldik ki, bu işlərin hamısını nəzarət edən sizsiz, rəhbərsizsiz, sizdən soruşaq, siz bilərsiniz. Bir neçə sual idi. Suallardan biri bu idi ki, bizə çox maraqlı gəldi ki, Kərbəla 40 minli təqribən, yəni bizim elə orta hesabla olan rayonlarımızdan birinin əhalisi üçün nəzərdə tutulub da. 40 minə yaxın bir sakinin ehtiyaclarını ödəyəcək bir şəhərdir. Yəni onun kommunal xətləri onun üçün nəzərdə tutulub. Amma biz təəccüb elədik ki, təqribən 40 minə yaxın olan bir sakin üçün 26 milyon biz həmin o keçən ilin göstəricisini deyirik, 26 milyona yaxın zəvvar bundan istifadə edir. Heç bir burada pozuntuluq, müəyyən fəsadların, müəyyən problemlərin qarşıya çıxdığının şahidi olmadıq. Axı, bu necə ola bilər? Yəni, adətən görürsən, nəzərdə tutulandan biraz artıq olanda, adəcə misal üçün, biraz yağış çox yağanda da sular göz qabağımızdadır və necə olur? Amma 26 milyondan artıq insanın sudan istifadəsi, su istifadə etməsi. İkinci tərəfdən, bizim diqqətimizi çəkəcək bir sual vardı. O sual bundan ibarət ki, adətən tarixdə bunu sübut edib, gündəm də bu cürdür ki, Ərəb xalqı təbiətən çox çobud bir xalqdır. Yəni, misal, adəcə danışıqları hündürdən, yəni o mədəni məsələlərdə, o etik məsələlərdə biraz başqa millətlərdən olar fərqlidir. Yəni, əgər o cür aşırı fərqli olmasaydı ki, ta imamları, peyğəmbərləri onların içərisindən nazil eləməzdi, yollayıb düzətmək üçün də. Yəni, biz demirik hamısı, amma millət olaraq çobudluq var deyə, deyir, biz təəccüb edirik ki, bu qədər xilqətcə, yaradılışca, davranışca çobud olan bir xalq bütün zəvvarlarla mülayim davranır. Allah Ərbəyini görənlərə, dübarə görməyənlərə elə bu ili, bu gecənin ehtiramına nəsib eləsin inşallah. Görürsən yoldan gedəndə, dayanırsan ayaqları yuyurlar. Bəzən görürsən, oğul öz atasının əvini yumağa ar eləyər. Görürsən, yalvarırlar, sən dayanasan, sənə əyəq uyusunlar. Ayaqqabın toza bələşib, yalvara-yalvara sənə istəyirlər, dayanasan ayaqqabı. Bəzən qardaş-qardaşının, heç doğma qardaşının əlindən bir şey yerə düşəndə götürüb verməyə özünə ar eləyir. Heç tanımadığı, bilmədiyi, amma bilir o kim-kimin ziyarətinə ya, ona arifdir. Onu bilir deyə, mərifəti çatır deyə o işləri görür. Təəccüb eləyirik ki, bu qədər təbiətcə çobud olan bir xalq bu qədər insanlarla mülayim davranırlar. Bunun səbəbini biz başa düşə bilmədik. 80 kilometrlik süfrə dünyada yeganə süfrədir də Nəcəfdən Kərbəlaya.
süfrə salınır, harda dayansın çayında, suyunda, xörəyində vardır. 80 kilometr məsafədə İmam Hüseyn əleyhissalamın ərbəyində süfrəsi salınır. Harda dayandın, xidmətindədirlər əli və ayağı var. Bu İmam Hüseyn əleyhissalamın o Almaniyadan qeyri-müsəlman olan çəkiliş qrupunda yaranan suallardır. Və bizim diqqətimizi çəkəcək məsələlərdən biri də budur ki, adətən görərsən, bir yerdə başqa ölkədən gələndə qiyməti artırarlar. Misal üçün, müəyyən olub da, dünya səviyyəli keçirilən müəyyən tədbirlərdə, burdan ora əgər, misal olaraq, 5 manata əgər sürücü aparırsa, görür xarici vətəndaşda gəlib, misal ziyarətçidir, turistdir, filandır, 5 manatı deyil, neçəyə onun üçün? 10 manata. Misal olaraq biz bir, hamısı bu cür olması da, əksəriyyəti bu cürdür də, sən də bilirsən, mən də bilirəm. Bizim təəccübümüzə səbəb olan burasıdır ki, adətən dünya üzrə axın olanda qiymət artımı olar. Biz təəccüb edirik ki, bu ərbəyin günü nəinki qiymət artımı, dükkanı açırlar, nə götürdün ehsandır. Hesab kitabı falan yoxdur. Hər nə görürsən, ağamın ehsanıdır. Heç qiymət deyən yox. Milyonlar insan, hər kim hər ehsanı verməyə yalvarırlar. Az qalırlar özləri ilə bəzən özləri yedir də, özləri içir də ki, bir dəfə sən Allah səndən razı olsun deyə söyləyəsən. Böyük, hərbi rütbəli olan şəxslər belə zəvvarın dəstəmaz əvri olub yerlərini təmizləməyə gəlirlər. Bizlərin siz evlimizdə elə birlik ilə xanım təmizləməlidir, özümüzə ar birlik, kişi bunu eləməz. Amma səni məni tanımır, amma imamın zəvvarıdır deyə gəlir o yerləri təmizləyir. Biz bu kimi şeyləri gördük, çox təəccüb elədik. Çox təəccübləndik ki, yəni bu işlər nə işlərdir? Və neçə bir suallar ki, bunlarda yaranır, biz bir neçəsini qeyd elədik. Bu sualın cavabını tapmaq üçün gəlirlər hərəmin bölgünün yanına ki, biz bunları götür, qoy elədik, fikirləşdik, amma matəmətəl qaldıq ki, bu necə ola bilər? Bu necə ola bilər? O qaldı, bir söz dedi. Dedi, bu bizim imkanımızda, ixtiyarımızda olan bir iş deyil. Həzrəti Zeynəb salamullaha əleyhə, o məlun Yəzidin əleyhillənə vəl əzabın sarayında dedi, sən istəyirsən bizi tarixdən siləsən. Sən istəyirsən bizi tarixdən siləsən, amma Allahın qeybdən qüdrəti qüdrət əli. Bizi yaşadacaq, tarixlərdə də silinməz olaraq saxlayacaq. Bu hərənin başçısı bu Alman çəkiliş qrupuna bir söz deyir. Deyir, mən xanım Zeynəbin bu sözünə əsaslanaraq cavab verərəm ki, bu işləri görən, yaşadan Allahdır. Bizim imkanımızdadır, iqtidarımızdadır. Keçən il üçün ondan öncə 40 milyona yaxın Həzrətin zəvvarı, 42 milyon, 43 milyon. Yəni, insan rəqəmi düşünəndə bu izdiham nə izdihamdır? Hansı eşqidir onları götürüb aparır o yerə? Əlbət, yalnız məhəbbəti Hüseyn ibn Əli. Allah bu məhəbbəti cümləmizin əlindən heç zaman almasın inşallah.